Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Sentyabrın 25'də partlayış baş verəndə bizim üçün ağır ve çətin vəziyyət yaranmışdı. Biz müharibə vəziyyətində işləməyə öyrəşmişdik, amma bu tamam başqa durum idi. Xəbər verir ki, bunu Apostinfoya müsahibəsində Xankəndi Həstəxanasının keçmiş direktoru Mihir Musayelyan deyib. Dəhşətli gün idi. 200 nəfər tamamilə çılpaq və yanmış insan qışqıra-qışqıra xəstəxanaya daxil oldular. İnsanların içəri girməsinin qarşısını almaq üçün qapının qarşısında dayanmalı olduq. Qapının ağzında insanlara ağrı kəsiciləri verməyə başladı. Dəhşətli vəziyyət idi, o bildirib. Qeyd edək ki, sentyabrın 25-də Xankəndi yaxınlığındakı yanacaq doldurma məntəqəsində baş verən partlayış nəticəsində təxminən 200 erməni həlak olub.